Aktyor Elcan Rəslov səhhətindən danışdı. Məlumata keçməmişdən öncə kanala abunə olub videonu bəyənməyi unutmayın. Aktyor Elcan Rəslovun səhhəti yaxşılaşır. Bu barədə Oxaz'da tanınmış aparıcı və aktyor özü məlumat verib. O, müalicələrini evdə davam etdirdiyini söyləyib. Artıq 5 gündür ki evdəyəm. Həkimlərin sözlərinə görə səhhətim yaxşıya doğru gedir. Ötkisəmdə problem əvvəldən olub. Lakin bundan xəbərsiz olmuşam. Birdən-birə ağrılarım oldu, qəfildən halım pisləşdi, xəstəxanaya yerləşdirildim. Diaqnoz ötkisəsində palçıq idi. Bu ötkisəsində olan daşdan daha bətərdir. Onu kəsib götürmək mümkün olmur. Həkimlər bir həftəyə qədər vaxt qoydular. İstədilər məni sağaltsınlar, bir həftə müalicə etdilər. Lakin bədənim müalicələrə reaksiya vermədi. 3 saat ərzində riskli əməliyyatda oldum. Normalda 45 dəqiqə olmalı idi. Elcan Rəslov hələ də evdə dərman müalicəsi aldığını qeyd edib. Çəkim düşüb. Xəstəxanada su içmir, yemək yemirdim. Ancaq iynə və dərman qəbul edirdim. 6 ay sağlam qidalanmalıyam. İndi özümü normal hiss edirəm. Maşın sürməyə icazəm yoxdur. Ağır yük qaldıra bilmərəm. Hələ işə də çıxmıram. Ambulator müalicə alıram. Xatırladaq ki, iyulun 31-də aparıcı və aktyor Elcan Rəslovun qəfildən halı pisləşdiyi üçün xəstəxanaya yerləşdirilib, ödündən əməliyyat olunmuşdur.